Respublikanın mühüm turizm bölgələrinə gedən və ilk dəfə ötən əsrin 70-ci illərində ulu öndər Heydər Əliyevin təşəbbüsü ilə salınmış Muğanlı İsmailli Qəbələ avtomobil yolu Prezident İlham Əliyevin tapşırığına əsasən hazırlanan layihə uyğun olaraq 9.7 kilometr qısalaraq 76.8 kilometr təşkil edəcək. Mövcud 2 zolaqlı yol genişləndirilərək 4 hərəkət zolağından ibarət olacaq. Muğanlı-İsmayilli-Qəbələ avtomobil yolunun uzunömürlü və davamlı olması üçün sürüşməyə qarşı tədbirlər olaraq svay istinat divarlarının, drenaj sistemlərinin tikintisi və sair mühəndisi tədbirlər nəzərdə tutulub. Qurğular qüvvədə olan normativ yüklərə görə 9 bal sismikliyi nəzərə alınmaqla hesablanıb. Yolun ilk 2 kilometrlik yarısı Muğanlı qəsəbəsinə çatmamış mövcud yolun lokal sürüşmə sahəsindən əvvəl başlanıb. Sözü gedən qəsəbədən və qəsəbədən sonrakı enişdə aktiv sürüşmə sahəsindən yan keçmək ilə inş edilir. Nəticədə Ağsuçayındakı olan hissəsində yol 1.1 kilometr, Ağsuçaydan sonrakı hissədə də yol yeni istiqamət düzərək yeni Ağsuçay körpüsü və tunel hesabına 1.4 kilometr qısalır. Layihələndirilən yolun 4.5-ci kilometrliyində Ağsuçay ilə və çay vadisi olan kəsişmədə 1135 metr uzunluqda və 76.5 metr hündürlüyündə böyük asma körpünün inşası aparılır. Yolun Ağsuçay üzərindəki körpüdən sonra qarşılaşan hündür dağdan Uzunluğu 865 metr olan tunellə keçməsi nəzərdə tutulur ki, artıq bu hissədə də tikinti işlərinə başlanılıb. Ümülükdə yeni layihə boyu bir tunel, biri asma körpü olmaqla 8 böyük və 5 kiçik körpü layihələndirildi. Bunlardan Girdmançay, Talistançay, Axıxçay, Göyçayçay və Vəndamçay üzərində yerləşən 5 mövcud körpü 4 zolağa uyğun yenidən qurularaq genişləndirilir. 3 körpü isə Axsuçay, Gülyənçay və Dəmiraparançay üzərində trassanı dəyişdirilmiş yeni ox üzərində yenidən 4 zolağa uyğun layihələndirilib, tikilir. Bundan başqa yol boyu kiçik dərələr üzərində yerləşən 5 körpü də sökülüb yeni boru şəklində kiçik körpülərlə əvəzlənir. Bütün trassa Boy mövcud olan müxtəlif ölçülü yol altı su ötürücü borular da texniki vəziyyətləri pis olduğundan yenilənməsi nəzərdə tutulur. Layihə üzrə Başqal kəndin yaxınlığında yolu düzləndirmək hesabına məsafə 2.2 kilometr qısalır. Digər hissələrdə isə layihələndirilən yol Qəbələ şəhərindəki mövcud ox üzrə davam edəcək. Yalnız yol Qəbələ şəhərinə daxil olmadan soldan yeni hissə ilə Dəmiraparan çay vadisindən keçərək şəhərin çıxışında mövcud yola birləşdiriləcək və bunun hesabına yol bu hissədə daha 5 kilometr qısalacaq. Layihənin əsas məqsədləri hərəkət şiddəti və yolun yük götürmə qabiliyyətinin yaxşılaşdırılması, yol nəqliyyat hadisələrinin, səyahət müddətinin və nəqliyyat xərclərinin azaldılması, iqtisadi artımın sürətləndirilməsi və qonşu ölkələrlə ticarət münasibətlərinin inkişafına təkan verilməsi, sürücülər və yerli əhali üçün yol hərəkətinin təhlükəsizliyinin təmin edilməsi, regionun potensial imkanlarının genişləndirilməsi və turizmin inkişafıdır.